Yaxşı uşaqlar. Seminara yaxşı hazırlaşın. Oldu? Mənim əyləm var, mən getmirəm. Mənim o qadırma, mənim getmirəm. Mənim. Bırak ayağımı. Əyəldə, mən zələm, mən getmirəm. Bırak ayağımı, təlxəqli eləmə. Mənim 5 dəqiqə danışıb xaşıram, olsun bulasın gedərsin mənim qurbanım. Və də, yenə nə oyun qurmuşsan? Ay mənim qurbanım, onlar xaşıram. Açlığınız varsa bana yemək gətirin. Susamışsa su gətirin, xaşıram, olsun 5 dəqiqə bulasın gedirəm. Bura bax ha, yenə tələmələ qurmamsan ki burada. Lan mənim yox edin, yalatsın evi yıxıldı, heç kim inanmaz. Mən xaçam, qurbanım, mənim getdim. Hədi, bırax ayağımı. Mən qurbanım getmədə. Bırax, təxək eləmə. Qurbanım, mən getmədə. Ələmədə, mənim daşımdır. Ələmədə, mənim daşımdır. Ay, müsü, bax sən özlüvü nə artistiyə qoymuşsan, indi güya sən dərs oxursan. Patsuq oynatırıq burda, biz meymun oynatırıq, Nüsrət dərs danışa bilməz burda. Müsü, sən görəndə adam meymun oynatmaq istəyir. Nə meymun, Nüsrət kimdir, patsuq Nüsrət. Ayda indi bir dəfə dərs oynatırıq, danışa bilmərəm mən. Çəkmə, bunu çəkmə, ələ bunu çəkmə, qoyun. Getdi o, Başınıza daş uçsun, başınıza daş uçsun! Bu öğrenmişsin lan ben! Kıvacan alsın! Məsələ sən fikirləşdiyin kimi deyil. İncə xahiş edirəm, bir dəqiqə qulaq as. Haradasan, gömbles, bayaqdasan axtarmıram mən. Sakin, kiri, aşağıda söhbət var. Nə olub yenə, loq xəbər. Mahirlə Afaq sevgiliymiş. Nə? İncə eşitmə. Nə başından böyük danışırsan, hə? Elə şey ola bilməz. Yox. Öz qulaqlarımla eşitmişəm, qaqa. Mahirlə Nurlan danışırdı. Lap sevgilidirlər. Lap bazı qardaşlar, gör təzə maralı nəsə dedin də, ondan sənə nə, ondan mənə nə, makaronbaş, makaronbaş demişdən gedə makaron ye, azından ölürəm mən. Qaqa, düz desən mənə, amma yəni dedin ki, belə xəbərin olsun da ya. Özlə, hə, mənə deyimsə başqa yerdə danışma, gedək evə. Hara gedirsən? Liftlə. Mədəniyyət, inkişaf. Gəlin, aşağıda sağlayın. Sən mənim canım, heç kimə demə də, yəni söhbət öz aramızda qalsın, bağlansın, geçsin. Allah, narahat olma da, amma sən də gedib qıza təzdən yazma. Allah, nə yazmaq, gişdən sən, hə? Deyirəm, Afaqın qulağına çatmasın. Sən biraz ulqumunda problem var, ona görə narahatam mən. Başa düşmədim, nə deməksin? Sən mənə nə hesab edirsən? Hala, yox, o mənə də demədim, sən də öldürmüsən, hə? Yəni ki, deyirəm, indi adamsan da, ola bilər, indi sən qeyri-adi adamsan da, ağzından tez-tez söz qaçır. Amma o saxlama söhbətindən sonra çətin dayı ağzından söz qaça. Gedə PlayStation-ı. Olsun, həmişə uduzursam da, gəl. Bülü
bilirsən kimdən danışırsan sən? Hə, bilirəm xala, Aysudan danışıram. Mənim gəlinim olacaq, o qız. Mən də elə ona görə deyirəm ki, yaxşı fikirləşəsiz. Əminsən? Kim qaçırdı boş bunu? Əminəm. Qrup yoldaşımdır, adı da Pərvizdir. Ay Allah. Ay qız, bu elə belə iş deyil. Cəmatın üzünə sonra necə baxacağıq? Dost var, düşmən var. Ay xala, əminəm ki, deyirəm də. Tək mən yox, bütün universitet bilir. Xala, mən istəyərəm ki, xalam oğlunun adına söz gəlsin. Demirəm ki, gedin üzüyü qaytarın. Ona görə dedim ki, xəbəriniz olsun da. Bir dəqiqə dayan deyirəm sənə. Ay qız, bir dəqiqə dayan da. İnci, üzümə bax. İstəmirəm. İnci, üzümə bax, söz deyirəm sənə. Geç şans verdiyin qadın baxsın. İnci sən bağışladı. Bəs bilir, İnci burada olmayanda. Siz bir-birinizə şans vermişsiniz. Boş şeydir də, qutar da, bağla da bu söhbətləri. Boş şey? Bəs daha mənə yalan danışmayacaqdın. Bəs daha məndən heç nə gizlətməyəcəkdin. Sənə görə getdim, o yəlsə məndən də barışdım. Neyinə mən idim, hamısı sənə görə oldu da. Nə? Bir də məni günahlandırırsan. Nə, səni günahlandırıram. Sənə görə oldu da, deyəndə ki, Ülvi'nin aramda nəsə var, mən də acığa düşdüm, neyinə məliydim? Murad məndim, acığa düşüm. Ay İnci, mən gəldim sənin qapıva. Gəldim, səndən soruşdum ki, Ülvi ilə sənin aranda nəsə varsan da dedin, hə, neynəməliydim mən? Hansı kişi götürərək bunu? Acığa düşüb evlənsəydin, Murad. Sənin burada nə işin var? Bir şeyi öyrənmək istəyirdim, dedim, qoy sənin dilindən öyrənim. Əgər bir balaca bir zanı varsa, yəqin ki, düzün deyərsən. Maraqlıdır. Ülvi ilə sənin aranda nəsə var? Hə, var. Başa düşürsən, həmin vaxt mənim nə müəllimliyim, nə mənim yaşım, nə təcrübəm, mən heç ağlım işləmirdi, başa düşürsən? Hansı kişi götürər bunu? Gəlirəm səninlə soruşuram ki, bu adamdan sənin aramda nəsə var, qırmızı kimi üzümə deyirsən, hə? Yalan dedin. Yalan demədim. Mən dözə bilmədim. Onlar səni giz yerinə qoymaqlardı, mən dözə bilmədim. İstəsən də gözlərindən gör. Onlar sevgili olublar. Thank you.
Bir yandan da Yasemin'in günahsız olduğu ortaya çıktı. Sen de kaldığımız yerden devam etmek istedin. İnci, onsuz da Yasemin bana inanmadı daha. Hissiledi ki içi boş sözler diyorum ona. Ama sana bir şey diyeyim. Ona ben ne kadar teşekkür eylesen de azdı. Öyle sen özünde bağışlamakta yakışı eledin onu. İnci, bana bak. Daha oldu kurtardı da bu söhbetler. Xahiş edirəm, bağlayaq bu söhbəti. Bir də sizin haqqınızda heç nə eşitmək istəmirəm. Narahat olma, daha heç bir şey eşitməyəcəksən. Söz verirəm sənə. Barışlı. Dinem, özünü izlesen. Ticaret məsələsini fəaliyyətinə qiymətləndirərək üç əsas amilə diqqət etmək lazımdır. Birinci, ticaret mədəniyyəti, ikinci, azlara xidmətin keyfiyyəti. Bir dənə gördünüz deyirəm. Deməli, bir, ticaret mədəniyyəti, iki, alıcılara xidmətin keyfiyyəti. Ay, sən də sual ver, bir diqqətli ol, bir sualdan zaten. Həyata niyə gəlmirsən? Nə, həyata buran bax, kitaba bax deyil. Yaxşı, ticaret mədəniyyətinə təsir edən amillər. Ticaret məsələsinə, deməli, bir, icadından çıxdı, üstündən deyil. Nə olub buna belə? Heç nə, axırıncı dəfə universitetə hazırlaşanda belə oxuyub. Qadın böyük qüvvədir. Ay, bir dənə bax, bir dənə bax, axırıncı dəfə deyirəm. Hə, danışın. Ticaret məsələsinin fəaliyyətini qiymətləndirərək üç əsas amilə diqqət etmək lazımdır. Bir, ticaret mədəniyyəti, iki, alıcılar xidmətin keyfiyyəti, üç... Kızım, dersin saat neçədə qutaracaq? 7-də. Hə, Rüstəm, sən də işlərini bitir, bir yerdə gedə evə. Bakistə xanım, soruşmaq olar, xeyirdimi? Ay, xeyir, əlbəttə ki, xeyirdi. Pakizə sizə bir süfrə açıb, bir süfrə açıbdır ki, gəl görəsən, ailəvə oturarıq, söhbət eləyərik, dərdləşərik, hə? Mama. Bizim başqa işimiz var, gedə bilməyəcək. Hara belə? Mamam gil qonaq çağırıblar, ora getməliyik. Yalan deyirsiniz, gözünüzün içinə kimi yalan deyirsiniz. Mama, sən başıma dönərəm. Sənin oğlum nə vaxtsa sənə yalan danışıb, qız düz deyir də, toydan sonra maması darıxıb, ona görə qonaq çağırıb bizi. Düz deyirsən, toydan sonra nağara. Bəs mən niyə çağırmayıblar? Sizi də aparmalıydıq. Nə olub, bir qarın artıqlıq eləyir, hə? Yox, o nə sözdür, mən elə demək istəmirdim. Yəni ki, bizi qonaq çağırıblar axı. Yalan deyirsiniz, başqa yerə gedəcəksiniz. Mən bunlara süfrə açmışam, bunlar da mənim danışmıyım. Mama,
Ne olub yenə sizə, hə? Görmürsünüz, ana sayan var. Yaxşı da mama da. Elə danışma da. Mən çox üzr istəyirəm, amma kənardan söhbətinizi eşitdim. Olar mən də bir söz deyim? Buyurun, xanım müəllim, əlbəttə. Bax, qız qayıt. Rüstəm. Bəli. Siz əvvəlcədən nə isə plan quranda, onu anıya deyin. Çünki bir evdə yaşayırsınız. Lazım gəlsə, onu da özünüzdən aparmalısınız. Eşitdiniz? Qulaqlarınızda sırğa eləyin. Siz də Pakizə xanım, ay Pakizə xanım. Bax, bir damcı, azacıq da olsa bu gənclərin şəxsi həyatına biraz hörmətlə yanaşın. Ax, onlar cavandır, təzə evləniblər, harasa getmək istədilər, qoyun geçsinlər. Tək qalmaq istəyirlər. Ay, sağ ol. Eşitdin, Pakizə xanım, sən də qulağında sırğa elə. Yaxşı sən də, Tombi. Dur, anandan barış, qalx. Dur, barış. Gəl sənə bir dənə bir mama. Yaxşı, bu qulağın baxdı. Çox sağ ol qızım, halal olsun. Afərin sənə. Həmişək kimi yenə öndəsən. Keç əyləş. Yaxşı. Daha kim hazırdır seminara? Əlin sağa şəqə. Yığışdır o qazanını da burdan. Elə bil, sərgə qoy. Ay, mənim qurbanım, yalvarım, qoca əndə mənim, xaç edirəm, mənim yalvarım, qurbanım. Ən ola bu kasıb balasını da görün, də mənim. Qurbanım, qoca əndə, öyrənmişəm. Hədi, yaxşı, ha, kasıb balası. Gözümüzü çatma da əlindən. Qoca əndə, mənim qurbanım, ola yalvarım, qoca əndə. Gəl görək, indi nə oyun çıxadır sən? Təyi gəlirəm. Buyur, gəl görək. Yavaş. Nədə? Nobel çıxış eləyirsən? İnşallah mən Nobel dolar, Oscar dolar, la Grand Prix dolar. Görədim. Amin, amin, amin. Buyur. Dikkat. Dəvə deyəcəm, ayəni. Ticaret məhsəsinin fəaliyyətini qiymətləndirmək üçün əsas aşağıdakı 3 amilə diqqət etmək lazımdır. Aşağıda harada? Harabeyin, sən olmayan o başında. Sakin. Davam elə. Memnun etmir, qayda dərs açıqdır. Sən eləyət bir zəhməti. Ticaret məhsəsinin fəaliyyətini qiymətləndirmək üçün əsas amillərə diqqət etmək lazımdır. 1. Ticaret mədəniyyəti. 2. Alıcılara xidmətin keyfiyyəti. 3. Alıcılara xidmətin mədəniyyəti. Uşaqlar, başa düşə bilmirəm. Mən ölmüşəm, yoxsa elə ölümmə 1-2 gün qalıb. Amin. Allah eləməsin, heç bu. Atıra çəkə! Sən onsuz da ayaq üstə meyitsən də. Qalxozun bir, qalxoz. Ticaret məhsəsinin fəaliyyətini qiymətləndirmək üçün əsas amillərə diqqət edilmək lazımdır. Onu demişdim deyəsən. Malların, əhalinin malları olan tələbini tam və doğrun ödənilməsi məqsədi ilə mal alışına, əlverişli şərait yaratdığına ticaret mədəniyyəti deyirik. Ay mal, sən bunu əzbərləməyə əməlli vaxt sərf eləm səni. İstirsən, yazdığı nə günə qoydunuz? Əzələ, ona bu da azdır. Buyur, buyur. Davam elə. Ticaret mədəniyyətinin səviyyəsini yüksəlmək üçün bir çox sosial-iqtisadi amillər də təsir edir. Bu amillər aşağıdakılardır. Aşağını çəkmə, bu amillər aşağıdakı. Yıxdırır! Səyid, bu səhər səhər nə otduyum? Sevgi otu, qaqa, sevgi. Deyirəm, kimdirsə, o qıza halaldır. Özüm ölüm, eşşəyə əməli başlı adam eləyib. Buyur görək. Bir, satışa geniş mal təşkilinin olması. İki, mal alışı üçün əlverişli şərait yaradılması. O mal qaradan danışmır, ey. Yaşdır onda. Mal alışı üçün əlverişli şəraitin yaradılması. Üç, ticarətin
maddi texniki vəziyyətinin bazası. Əslində bazasının vəziyyəti olmalıdır, amma nəsə. Əbrəz geniş. Afərin, afərin. Bax, görürsünüz uşaqlar. Gözümüzə sağlıq. Keç eyləş. Sual verin, sual cavab verin. Bəlkə artıq şey oldu, cavab verin. Hədi, yaxşı da gözümüzü seçib çıxartmayacaqsən. Keç otur, bilirəm ki, öyrənmirsən. Bilirsiniz, ne eləmişsən, müəllim? Öyrənmirsən, keç eyləş. Sual verin, mənim, sual verin. Hədi, keç eyləş dedim sənə. Patak verin. Yaxşı uşaqlar, çıxa bilərsiniz. Hara gedir, yəl. Hələ zəhid, yəl. Alıbı da öldürdü sən elə. Kim deyirsən, hə? Allah, faktdır da, mazgımı xarab elədi. Mən buna nə deyim, Allah, necə qırım mən buna? Afar! Dünyada başqa qız yoxdur bəyə, hə? Ha, nə giz-giz danışsan, səhv başa düşdün, başqa şeydir. Ha, yaxşı, teyman tutdum, hə, o mən. Mən razım edin, mən xəbər istəyirəm. Mən başım onsuda bağlanım, bəyə, siz davam edin. Subaycılıq evdə ördün, hə? Ha, Nusrət, bir dənə gəyib giz-giz deyərsən, ona buna. Sən boş boğazsıysan. Ağlının özünə getməsin, yalı. Maxıya bax, yalı, yatıb yuxuma da girməz özümə. Yəni, satqın nurlan olsa, deyərim, dərcar etsən. Bura gələm, bura! Səni bir gün qalacaq bərimlə. Ağlı, gəyib deyərək bir dənə, heç sən şeydir bu. Ağlı, nə bilim, belə deyib deməyəcəm. Bunun sürətçi də. Zibila. Keçmiş davam edici zaman sizinlədir, dəyərli dinləyicilər. Bugünkü mövzumuz sosial mediyadır. Aç, radiyanı Pərviz gülə qulaq saç, görə nə deyirlər. Bəli, əziz dinləyicilərimiz, deyirlər sosial media böyük ehtiyacdır. Müasir dövrdə yeni nəfəsdir, təkandır. Bəs siz necə düşünürsünüz? Yaylandan qısa bir müddət ərzində sosial media insanın fikirlərini, zövqünü bildirmələri üçün mühüm mərkəzə çevrildi. Səndən razılaşmaqdan zəhləm gedir, Tural, amma haqlısan. Bəli, deyirlər ki, Facebookunu göstər, kim olduğunu deyim. Söz və qüvvət, öz və nifrət, Pərviz. Bəzi insanlar deyir ki, sosial medialar insanları bir-birindən uzaqlaşdırır. Mən isə belə deməzdim. Mən düşünmürəm ki, insanlar sosial mediadakı qədər bir-birlərinin həyatına bu qədər yaxın olublar nə vaxtsa. Bəli, bəli, yemək içməklərinə kimi paylaşırlar. Bəli, dinləyici mesajı var. Deyir ki, bəzən insanlar nəfslərinə sahib çıxa bilmirlər və həddindən artıq sosial mediada çox vaxt keçirirlər. Bununla da digər işlərindən uzaqlaşırlar. Bəli, sosial mediadan sui-istifadə etdikdə başqa pis nəticələri olur. Sizinlə razılaşırıq, dəyərli dinləyici. Fikirləriniz bizim üçün dəyərlidir. Bəli, bu yaxınlarda bizim bir dostumuz sosial mediada elə öz hərəkətlərinə görə, bax, belə bir vəziyyətə düşmüşdü, xoşa gəlməz bir vəziyyətlə qarşılaşmışdı. Bir, yox, iki. Hədi, səncə söndür bunu, bunlar da mövzu tatlılar da. Niyə elə deyirsən, hə? Bəlkə kimsə dərs götürdü. Qoy, mənim görmə düşməsin, hə? Aydan, Nüsrətə yeni tapşırığım var, görər o. Səncə, nə fikirləşmişsən? Süper bir planım var, süpersən. De, onda tez ol. Yarı göçəksən, yarı gözəl. Hər şey boşa getməsin. Saçlarımı yaxşı daladın. Hə, yaxşıdır. Çox qəşəngdir. Gözəl. Göçək.
cavab vermir. Çoxdaş, mesajlarımı nə oxursan sən? Ha, makaron, eşitdim təhsil sevgili tapmısan. Sən nə bilsən ki? Şeydi, bu şov proqramda gördüm. Şiir gidi özü dolu, bəy. Düz deyilsən, sən doluyan doluyub onsta. Toxtavaş, mən beynimi xarab eləmədə, yer gedin şundan məşğul da, valla. İşin gücün yoxdur sən, çıx getdə buradan. Uf. Bar, işim tez olmalıdır, sözü üzə deməkdir, promoid, başa üstən, nüstət promoid, birbaşa. İndi gəlmişəm ki, bu danışıqın adam kimdir, onu deyim sən. Danışıqın adam kimdir, onu deyim sən. Həqi bir sən? Hayda, uşaq olarsan, ağlı özə vermək, nüstət deyib bu, nüstət. Quru bilməyən işə nüstət düşər. Toxtavaş, kimdir, kimdir? Hazırsan? Həqiqətləri eşitməyə hazırsan? Tez ol da, tez ol! Bir balaca belə durur, ürəyin gedəndə tuta bilim, nə sənə? Bəd, bax, sənə görə deyirəm, dəmə? Sonra ağlayıb sizdir, sancı nüstəl belə yələm, nə oldu? Sənə görə deyirəm, dəmə? Hazırsan, deyirəm. Danışdığın adam... Danışdığın adam... Mahirdir. Özəm, nəyi var fırladıran sən, nəyi var? Mahirdir, mahirdir, bizim mahir, burada oturur. Belə fır-fır, vitiliyatır mahir. Sevim fırladır ya, arada əksinə də fırladır, belə də fırladır. Mahir, belə çişim baxır, ola bura, belə dərcim. Mahir, düzdür. Səni görüb gedək. Gəl bizlə aeroporta gedək. Yo, nə ehtiyac var? Yəqin incimərsiz də gəlməsəm. Mən inciyərəm. Zarafat edirsən. Qarşılamağa gələrəm də. Elə istəmirəm də. Necə yəni? Əşyaları bu topla, sən də bizlə Macaristana girsən. Bir də xoş gəlmişsən, ay Rəna. Xoş gəlmişsən. Heç xoş gəlməmişəm. O nə sözdür, Rəna? Bilirsən, solmaz. Qulağıma bir söz çatıb. Nə söz? Eşitmişəm ki, Aysunu qaçırıblarmış. Əvvəl inanmadım. Sonra çatdım sözün axırına. Gördüm, düzüymüş. Solmaz. Bizə qaçırılmış qız lazım deyil. Niyə məni gözləmədin, Zeynal? Hara getdin?
Niyə zəng eləmişsən? Özün bilirsən niyə. Dedim axı mənim nömrəmi sil. Zeynal, bilirsən ki, əvvəl axır burdan çıxacam. Az qalıb, çox az qalıb. Gəlirəm, qızımı da səndən alacam. Yox. Dedim ki, yox. O mənim qızımdır. Mən heç vaxt onu bir qızından ayırmamışam. Mən heç vaxt ona yad kimi baxmamışam. İnci sənin qızın deyil, mənim qızımdır.